Hər kəs salam dəyərli izləyicilərimiz, kanalımıza abunə olub bəyənməyi və paylaşmayı unutmayın. Əgər sizlərin satmaq istədiyiniz eviniz və ya hər hansı mülkünüz varsa, bizim əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm öncəki izlədiyiniz üçün, göz haqqınızı halal edin. Bahar qəsəbəsində 2 sot kubçalı torpaq satışa çıxarılıb. Həyətində 1800-ə yaxın daş var. İndi onu çəkib sizlərə təqdim edəcəm. Həyətin yanında su, qaz, işıq xətləri var. Bütün ətrafı yaşayışdır. Kanalizasiya sistemi mərkəzidir. Dəyərli izləyicilər, kanalımıza abunə olun ki, kanalımızda yerləşdirdiyimiz təcili formada satılan və uyğun evlərdən birinci siz xəbərdar olasınız. Əgər sizin də satmaq istədiyiniz mülkünüz varsa, bizi əlaqə saxlayıb satışını həyata keçirə bilərik. Qeyd etdiyim kimi, sənədli torpaqdır. Yola da çox yaxın yerdədir. Torpağa yaxın olan bir hissədə park inşa olunur. Yol asfaltdır. Alıb rahatlıqla öz tikilinizi tikə bilərsiniz. İndi yolu sizə təqdim edəcəm. Yol çox yaxın məsafədədir, təxminən 100 metriyində. Sağ olun, özünüzdən müğayət olun.